İndi Xədicə, bu tərəfə belə elə qoy kitabda düşsün. Azot. Azotun neçə dənə elektron var? Yasemin 7 dənə. Açdım 1s2, 2s2, 2p3. Kublarla çəkdim. Burada cüt. Bunlar isə tək-təkdir elə. İndi bax bu azot üçün çəkirəm. Yenə olur 1s2, 2s2, 2p3. Yenə bunda da axırıncı təbəqə ilə düşüm. Cütümüz var, eləmi? Xədicə, burada isə nəmiz var? Təklərimiz var. 1, 2, 3. İndi nöqtələrlə göstər. Bunlar görək necə əlaqəyə girir. Axırıncı təbəqədə neçə dənə cütüm var? 2 dənə cütüm var. Bunlar amma nədir? Təkdir. Bax, birini buradan, birini buradan, birini buradan tək qoyuram. Sonra digər azot üçün. Görsən cütüm var axırıncı təbəqədə. Cütümü buradan bir tərəfdən qoydum. 3 dənə təkim var. 1, 2, 3. Artıq bunlardan neçə dənə rabitə olacaq? 3 dənə. Təklər əlaqəyə girir. Bax. Olacaq n ilə n arasında neçə dənə xətt? 3 dənə. Yaxşı. Deməli, belə çıxır ki, kovalent rabitə axırıncı təbəqə var, axırıncı təbəqə. Oradakı tək elektronların hesabına yaranacaq. Başa düşdünüz? İndi gəlin bir dənə də H ilə florun nümunəsinə baxaq. Burada fluorsunu çəkmişdik. Bunu başa düşdünüz də yəqin. Elə o videoya düşmədi. Əsas Kəmalətin dərsdə yoxdur, deyirəm, sonra baxsın. H ilə flor əlaqəsinə baxırıq, Yasemin. Hidrogenin bir dənə elektronu var. Yasemin səhəminə. Bir dənə elektron var. Necə olur bu? 1s1. Kublanı çəkəndə, bax, bir dənə elektron. Sonra flor. Florun neçə elektron var? 9 dənə. Açıram 1s2, 2s2, 2p, necə? 5. Axırıncı təbəqəsini çəkirəm. Yuxarı aşağı bir kubda. P5'də amma neçə orbital olur? 3 orbital, yəni 3 xana. 5 elektronu necə çəkirdim? 1, 2, 3, 4, 5. Bunun bir dənə təki var, bu da doldu 5. Bir dənə burada təki var, bunda bir dənə burada təki var. Deməli, hidrogenlə flor əlaqəyə girəndə, Yasemin, hidrogen bir dənə elektronunu göstərdim, hə, Xədicə? Florda axırıncı təbəqədə cütü var, burada cütünü qoydum, burada da cüt var. Görürsən? Burada bir cüt qoyuram, burada da cütü var, burada bir cüt qoyuram, bir dənə təki var. Bunlar belə, bax, bu formada əlaqəyə girir. Başa düşdünüz? Dayandıra bilərsən.